Salam əleyküm Ağali Qazanalı. Bir dənə Ford Fusion'dan qardaşımız yaxınlaşır, deyir, qaqa, bunun altını bir dənə qumlamaq lazımdır. Deyirəm, hə, o iş elə bizim nana sənin Qazanalı. Gəl göstərəcəm. Amma indi göstərdim, elif qutarandan sonra deyəcəm, Ağali nətərdir Qazanalı. Yaxşımı? Gəl. Nətər görsənir, mən imamına qurban olum. Bax, bu bizim maşınımızın altı Ford Fusion. Bunun altına bax. Bu nə gündə də imamına qurban olum. İndi qaqam var, kəbəri, hələ gəl bunun buralarına bax. Əsas göstərən yerlərini sana göstərim ki, mən təmizləyəndən sonra deyirsən, "Vau, bu nə idi?" Yəni Qazanalı, bax bunları görürsən, bunların hamısını qaqam bir dəqiqə qumlama ilə təmizləyəcək. Dalınca bir dənə body, bir dənə də kraska. Olacaq nə? Təzə maşın. Götürsün dana Qazanalı. Ay gəl görüm Qazanalım, gəl görüm. Gəl hə Qazanalım, gəl. Bayaq nətər dedim sənə? Dedimmi deyəcəm, bax gör nətər Ağali. Bax hə Qazanalım, təftəzə, maşın təftəzə. Yəni gördüyün kimi, yəni bu işin adı sənət əsərdir, imamına qurban olum.